Fred Hoyle-la birlikdə uzun illər sabit vəziyyət nəzəriyyəsini müdafiə edən Dennis Qiyama ardı-arda gələn və Big Bang-i sübut edən bu dəlillər qarşısında düşdükləri vəziyyəti belə izah edir. Sabit vəziyyət nəzəriyyəsini həqiqət olduğuna görə deyil, həqiqət olmasını istədiyim üçün müdafiə edirdim. Ancaq dəlillər toplandıqca üzə çıxırdı ki, oyun bitmişdir və sabit vəziyyət nəzəriyyəsini bir kənara qoymaq lazımdır. Big Bang-ın elmi zəfəri ilə birlikdə sonsuzluqdan bəri var olan maddə anlayışı da tarixə qarışdı. Elm maddənin başlanğıcı olduğunu və yoxdan var edildiyini, yəni Allahın yaratdığını sübut etmişdi. Əlbəttə, bu materialistlərin qəbul etmək istəmədiyi həqiqəti, yəni yaradanın varlığını göstərir. Məşhur ateist filosof Anthony Flew bu labüd həqiqət qarşısında belə etiraf etməli olur. Etiraf etməyin insan ruhuna yaxşı təsir etdiyini deyirlər. Mən də bir etiraf edəcəyəm. Big Bang modeli bir ateist üçün olduqca sıxıntılıdır, çünki elm dini mənbələrin irəli sürdüyü iddianı sübut etmişdir. Kainatın bir başlanğıcı olduğunu. Big Bang sadəcə maddənin deyil, zamanın da başlanğıcı olduğunu sübut edir. Big Bang ilə birlikdə zaman da yoxdan yaradılmışdır. Çünki zaman maddədən aslı anlayışdır və maddə olmadan zamandan bəhs etmək mümkün deyil. Bu həqiqət elm adamlarına göstərdi ki, maddəni və zamanı yoxdan var edən yaradan bütün bu məfhumlardan aslı deyil və hamısına hakimdir. Yaradan və Kainat kitabının müəllifi məşhur Amerikalı astrofizik Hugh Ross bu həqiqəti belə ifadə edir. Əgər zaman və maddə partlayışla birlikdə meydana gəlibsə, onda kainatı meydana gətirən səbəb kainatdakı zaman və məkandan tamamilə müstəqil olmalıdır. Bu, bizə Yaradanın kainatdakı bütün ölçülərin fövqündə olduğunu göstərir. Elmi dəlilləri ön mühakiməsiz təhlil edən digər bir çox elm adamı da kainatın yaradılışında sonsuz güc sahibi olan yaradanın varlığını qəbul etmişdir. Maddəni və zamanı yoxdan var edən üstün yaradan, göylərin, yerin və bütün aləmlərin Rəbbi olan Uca Allah. Elm adamları kainatdakı incə əyyarı necə kəşf edib? Kainatdakı möcüzəvi müvazinət necə qurulub? Müasir elm təkcə kainatın yoxdan yaradıldığını sübut etməmiş, eyni zamanda kainatın hər detalının çox həssas şəkildə dizayn edildiyini də aşkar etmişdir. Bugün elmi tapıntılar göstərir ki, kainat materialistlərin iddia etdiyi kimi təsadüfən formalaşmamışdır. Əksinə, bütün kainatı Allah qüsursuzcasına nizama salmışdır. Kainatdakı bu ilahi nizamın məqsədlərindən biri insana həyatı üçün ən uyğun mühitin təmin edilməsidir.
astrofizik müşahidə və tədqiqatlar göstərir ki, kainatın genişlənmə sürəti. Yerin süd yolu qalaktikasındakı mövqeyi, günəşin yaydığı işığın tezliyi, suyun axıcılıq dəyəri, ayla yer arasındakı məsafə və ya atmosferdəki qazların nisbəti kimi saysız-hesabsız faktor insan həyatı üçün mümkün olan ən ideal ölçülərdə tənzimlənmişdir. Belə ki, bu ölçülərin birində kiçik bir dəyişiklik belə yer kürəsində həyatı qeyri-mümkün edərdi. Yer ölü planet olardı. Son illərdə bu mövzu üzərində dayanan astronomlar və nəzəri fiziklər kainatdakı bu heyrətamiz müvazinətə incə əyar, ingilis dilindəki qarşılığı ilə fine tuning adını veriblər. Günbəgün kainatdakı bu incə əyarın yeni dəlillər tapılır. Bu həqiqət qarşısında bir çox elm adamı, hətta materialist ön mühakimələrlə yanaşanlar belə kainatda böyük dizayn olduğunu və bunun yaradılışı sübut etdiyini qəbul edir. İngilis astrofizik professor George Ellis kainatdakı nizamlamanın ancaq möcüzə ilə, yəni ilahi müdaxilə ilə açıqlana biləcəyini belə ifadə edir. Kainatdakı kompleksliyi meydana gətirən qanunlarda heyrətamiz incə əyar var. Kainatdakı bu komplekslik qarşısında möcüzə sözünü işlətməmək olmur. NASA-da astronomiya mütəxəssisi olan professor John O'Keefe isə belə deyir. Əgər kainat hal-hazırki kimi çox əsas dəqiqlikdə olmasaydı, biz heç vaxt mövcud olmazdıq. Mövcud şərtlər kainatın içində insanın yaşaması üçün xüsusi yaradıldığını göstərir. Nəticədə əsrlərlə davam edən materialist aldanmalardan sonra bugün artıq elm dünyası Allahın varlığının həqiqət olduğunu açıq-aşkar görmüşdür.